18'in de üzerindedir. Yani oturup bu listi çok rahatçılıkla 50-60 delemiyorlar. Olar. Mesela develop, product owner'ın hem development hem user'ın kesişen listesine baksanız, web analytics ile uğraşabilirsiniz, user research, search engine optimization, social media marketing, community management vs. Community management'in biraz inkişaf edilmiş startuplarda ayrıca rol olur mesela veya social media ile SEO, digital marketing şöbəsinin işi olur. User research marketing de olur, design, web analytics bunlar da bir grup adamdır. Ama siz deseniz ki bana bu kadar adam lazımdı mesela yani Seyden'in sualından geçsem bu demektir ki bir produktu çıxartmak için bu dəqiqə en azından hele development komandasını çıxsaq mənə bir ekstra bir 10 nəfərlik komanda da lazımdı. Ki mən deyirəm ki pulumuz yoxdur. O kadar. O ideal mühitdir də bir sözlə. Yəni hamı istəyər ki elə olsun amma elə olmur. Bizim şirkət məsələn indi işlədiyim şirkət varlı şirkətdir. Amma biz de yani öz işimiz olmayan çox şeylə uğraşırıq. Bunu bəzən hətta yani rol ola ola da deyək ki digital marketing departmanı ola bilər şirkətdə. Amma bir dəfə onlara gedirsiniz deyək ki sizin üçün adi Facebook reklamını başlatmaq üçün bir ayları gedir. Və siz bir yerə deyə bilərsiniz ki, mən bir də bunlarla işləməyəcəm, reklamı özüm başlatacağım. Bu da ola bilir və bəzən də olmaya bilir. Size o hüquqları verirler ki, yəni Facebook'da reklam başlatmağınızı. Bizim şirkət çox bürokratik şirkətdir. Bizdə hazırda onu eləyə bilməzsin. Yəni, kapana görə deyək ki, bir reklam başlatmaq şeyi yoxdur. Amma startuplarda çox rahatçılıqla product manager bu işi görür. Adam azlığı məsələsi var. Gerçekten. Bu şeye biraz da özünüz de bakabilirsiniz mesela sonra. Bakın hansıları eleyebilirsiniz, hansılar için adamlar var, hansılar için çok lazımdır size adamlar vesaire. Esas demek istediğim oldu ki, yani mix bir roldu. Product owner'ın, product manager'ın rolu. Demek olar ki dünyada hala da böyle çok nadir şirketlerde belli bir çevreye, belli bir çerçeveye sığdırılıb. Birçok yerde, yani bazı şirketlerde bu ikisini görebilirsen, deyir ki web analytics ile design'la toquşabilirsen, bazı şirketlerde büdcə işini de siz görebilirsiniz, bazı şirketlerde ne bileyim market sizing'den, strateji partnership'lerde de siz görebilirsiniz. Yani şeyden asıl olarak industry'den düşdüyünüz şirkətdən asılı olarak gördüyünüz şeyler değişebilir. Və aslında product manager'ın sahibi olması gereken o soft skill'lerden, en önemli soft skill'lerden biri de flexible olabilmektir. Yani bir sözden demek istediğim oldu ki, onsuz da dünyanın arasına geçseniz de bu üç bucaqla, bundan da böyük üç bucaqlarla karşılaşacaksınız. Və o flexible mindset yoxdursa, hər yerdə gedib şikayet edəcəksiniz ki, bu yaxşı şirkət deyil, burada bu düz işləmir, orada bu düz işləmir. Yani hər yerdə var o sorun. Yani çox, dəhşətli çox dərəcədə faiz şirkətlərdə var hətta. Yani Azərbaycanın problemi deyil, narahat olmayın. Okay. Buna ama biraz elə belə detallı bakarsınız. Mən burada linkləri də paylaşıram. Elə oxumaq istəsəz biraz oxuyarsınız onda. Soft hard skill'ler hansı ki PM için lazımdır. Bunlardan biraz danışdıq. Onsuz da xüsusilə hard skill'lerden artık danışmışıq. Yani soft skill'lerde mesela ilk üç tanesi çok önemlidir. Yani kommunikasiya sizin olmazsa olmazdı. Mən bir şey deyirəm ki, yani bu müştəri ilə client facing rolların her birinde adam danışabilirse sağdakı hard skill'leri müəyyən formada öyrənə bilir rahatçılıqla. Ama soldakı o kommunikasiya yoxdursa, çox çətin olur sonradan onu qazanmaq. O kommunikasiyanın alt bölmələri kimi negotiation və pushback buna diqqət eləmək çox lazımdır. Negotiation yani bildiyiniz razılıq üçün müzakirə, yəni negotiate.
razılaşdırmaq üçün müzakirə edirsən. Bu dəhşət çox qarşınıza çıxır. Məsələn, müştəri ilə görüşlərdə bəlli bir funksionallıq istəyirlər. Siz inandıra bilməlisiniz ən azından ki, gəl bunu eləyək, yoxsa gəl bunu eləməyək və yaxud gəl bunu filan vaxt eləyək, indi eləməyək. O yenə də pushback-də də sizə çox faydalı olur ki, bir şeyi götürməməyi daha politik formada da, belə deyək, siyasi formada bir şeyi geri çevirmək. Heç kimin o nə yansın, belə bir misal var o an kimdir. Leading without authority, bu çox çətin bir şeydir. Nəsə dedi kimsə yoxsa? Nə şiş yansın, nə kebab. Yes, nə şiş yansın, nə kebab, yes. Neither deyir kebab, nor şiş. Leading without authority çox önəmli şeydir. Bu niyə önəmlidir? Əslində, olaq başta dediyim kimi, title-ınızda product manager sözü var, amma heç kimi manager deyilsiniz. Bir dənə produktun managerisiniz. Yəni, bir developer'a gedib rahatçılıqla söz deyə bilmirsiniz ki, bunu niyə belə edirsən, bunu niyə edirsən? Çünki onun başqa manageri var. Və yaxud komandada analist varsa, analistlə manager kimi danışa bilmirsiniz. Və yaxud marketinglə gedib manager kimi danışa bilmirsiniz. So, authority sıfırdır. Yəni, heç kimin heç nəyi deyilsiniz siz. Və eyni zamanda da bütün bu stakeholderları, bütün bu iştirakçıları bir yerə gətirib bir iş çıxartmalısınız. Bilmirəm, bu nə qədər izah edir, nə qədər kompleks işiniz olduğunu. Yəni, düşün, heç kimin müdürü deyilsiniz, amma elə bir münasibət qurmalısınız ki, sistem yaxşı dönə bilsin, çarxlar dönə bilsin və nəticədə produktu çıxarda biləsiniz. Bunun, bu skillərin nə olduğunu soruşsaz məndən elə bir şey yoxdur. Yəni, bir yazılmış bir kitabı, yazılmış bir kuralları, qaydaları yoxdur. Yəni, mən özümdən götürsəm, mən öz şeyimi paylaşsam, mənim əsas prinsipim trust üzərində qururam işimi, güvən üzərində qururam. Əlimdən gələn eləyirəm ki, komanda da mənə güvənsin və nə iş gördüyümü ən azı bilsinlər. Eyni zamanda da mən də onlarla bir güvən münasibəti qurmağa çalışıram ki, bir yerdə işləyək. Konfliktlərdən yayınıram həmişə, məsələn. Konfliktləri rasional həll eləməyə çalışıram. Yəni, birisi bir şey istəmirsə, mən də onun qarşısına qoymuram ki, mən istəyirəm. Yəni, prosto çalışıram, məsələn. Konflikt ümumiyyətlə pis şeydir. Konflikt, ən yaxşı həlli konfliktin konflikti başlatmamaqdır. Amma başlayırsa da bir formada həll eləmək də PM-in işidir. Yəni, nəticədə sizin dediyim kimi, yəni, işiniz produktu çıxartmaqdır. Və o porterin bu zəncirində bir yerlərdə sizin konfliktiniz varsa, bu o deməkdir ki, produkt öz xəttindən yaxşı gedə bilməyəcək. Yəni, çalışın, heç vaxt konflikt olmasın. Olarsa da olmamışdan qabaq rasionallıq qatmağa çalışıram mən ki, okey, gəl, oturaq, danışaq. Məsələn, sən deyirsən, bu yaxşıdır. Mən deyirəm, bu yaxşıdır. Gəl, sadəcə riyaziyyat yolunla həll eləyək problemimizi. Yəni, dəyərləndirək ki, sənin dediyin neçəyə başa gəlir. Kostu nədir, benefiti nədir, mənim dediyimin ki, nədir. Amma qarşınızdakı adamın yəni, şeyindən asılı olaraq, bəzən o metodların heç biri işləməyə də bilir. Yəni bizim, məsəl üçün, müştəri görüşlərində əvvəllər ATL-də olurdu yəni çox. Yəni, nazirlikdə xüsusilə. O zaman da yəni, o şey də vardı. Yəni, büçə bilmədiyin qolu neynirsən, bir əli öpürsən axırda. Yəni, çalışıb şey tutmaq lazımdır işləri. Yəni. Çünki çox pis təsir edə bilir növbəti mərhələlərdə. O yüzden yani minimum konflikt prinsipi. Yurtta su, çağında su. Okay. Stakeholder management bu da sizin çok önemli işlerinizden biridir. Heç vaxt mesela stakeholder management bize burada, benim burada öğrendiğim önemli şeylerden biridir. Responsive olmak.
Yani müştəri bir şeyler yazırsa, mesela burada bizim elimizde böyle bir şey vardı, bize öğretilen. Deyək ki, bir iş görürük, bir problem geldi, müştəri bir problem report edib. Sən her şeyi atıp o problemi həll eləməyə başlayabilirsin. Ama bize deyilen odur ki, yani işe başlamamışdan qabaq, o e-mail'e cevap yazılmalısın. Yaz ki, mən gördüm problemi. Problemi reproduce eləyə bildim ve hazırda bu problemin üzerinde işleyirik. Növbəti 2 saat ərzində, 1 saat ərzində size cevap veriləcək. Yani 2 saatten sonra gidip təzdən birden de e-mail yazabilirsiniz ki, problemi hələ də həll eləyəməmişik, bizə 2 saat da lazımdır. Bu okeydir. Psixoloji olarak razı sağ olun Avrocu. Exactly. Yani düşünün, bir de e-mail gelir ve müştəri cevabı 2 saatten sonra alır ki, problem həll olundu. 2 saat orada işte, bir de görürsüz unnecessary de lazım olmayan formada escalate olub mesela. Gedib partnere falan çıxıb, CEO'ya gedib çıxıb mesela. Halbuki siz 2 dəqiqənizi ayırıb ona bir daha respond edəsəniz ki, baxırıq məsələyə, sizə cavab yazacağıq. O rahat orada oturub sizin cavabınızı gözləyəcəyik. Okay, bu stakeholder managementdə önemli olan şeylerden biridir. İkincisi, terminin adını mən hər gün işlettiğim termini yadıma sala bilmirəm. Neyse, Azerbaycanca izah edeceğim ama daha evvelden əlaqə saxlamaq. Deyək ki, hər hansı bir məsələ ilə bağlı, bu ola bilər, nə bilim, produkta bug report olsun. Ümumiyyətlə, ola bilər ki, müəyyən funksionallığı müzakirə eləmişsiniz və müştəridən hansısa bir sənədi gözləyirsiniz. Yəni, çox rahatçılıqla işleri atıp istirahat edebilirsiniz ki, mende değil, top mende değil bir sözden. Ama elemeli olduğunuz şey ise aslında o şeyleri follow elemekti. Müşteri size yazmamıştan qabaq siz ona yazmağınız bir sözden veya müşteri sizden bir şey gözlür deyək ki, siz söz vermişsiniz ki, akşam ben sana bunu göndereceğim ama hiss edirsiniz ki, akşama çatdırabilmirsiniz. İmkan vermeyin ki, mesela saat 5'te o size bir de e-mail yazsın ki, sənəd ne oldu? Bu tür siz 3'te yazın ki, başka problemler çıxdı, məndə alınmır, falan vaxtı göndərəsin. Okay, yani bu şeylere, yani bunlar biraz şeydi de, deməklə biraz alınmayan şeylerdi. Daha çok practice eləmək lazımdır bunları eşidib, öyrənib ve tətbiq eləmək. Ama istənilən halda sizin o veli nimetiniz stakeholderlardır. Yani en önemli adam sizin için stakeholderdir. Ve onunla işinizi yaxşı tutmak, daha düzgün tutmak, daha responsive tutmak önemlidir. Problem solving tabii ki aslında her şey yaxşı olsa product managerin daha çok məşğul olmalı olduğu şey budur. Yani belli bazar opportunitesini tapmak, belli bazar problemini tapıp ona hel fikirləşməkdir. Önemli işlerden biri. Unfortunately buna biraz çok vaxt kalmıyor. Bir çox hallarda da product managerlerde şey olur. İmitasiya eləmək şeyi var. Yani bu dizaynerlerde de var. Aslında özü development'de de var. Hamı kod kopyalayır onsuz da. Bir problemin həllini özü tapmır. Belki de biraz vaxt sərf eləsə product manager çox maraqlı kreativ həll tapa bilər. Ama biraz research edir, başka bir müştəridən götürür. O da okeydir. Good artist'dir. Neyse şey, Picasso'nun elə bir sözü var. Deyəsən, yaxşı rəssamlar oğurluyor diye bir şey deyəsən. Yani okeydir, müştəridən de bir şeyler kopyalamaq. Ama differentiating sizi farklandıran şeyin olması için problem solver olmalısınız. Problem solving illa da bir şeyi development'dan həll eləmək deyil. Məsələn, pushback dediğimiz şey var ya, yuxarıda müştəri bir dənə request verir, deyək ki, mən istəyirəm bunu da eləyim burada. Siz ola bilər ki, o istədiyi şeyi sistemdə başqa cür eləmək olur. Məsələn, bizdən deyək ki, sonuncu dəfə deyirlər ki, interface'dən import eləmək üçün nə bilim, bir funksionallıq ver.
Biz deyirik ki, interface'dən yoxumuzdur, amma siz filan yerdən həm Excel upload edib, filan şeyi bassaz, bu import olur. Yəni problem solving biraz da tembel həllərini də bilmək lazımdır. Yəni produktunuzu o qədər yaxşı bilirsiniz ki, sorunu həll eləmək, sorunu belə deyək, illa da development-lə yox, mövcud funksionallıqla necə həll eləmək olar, onu da bilirsiniz. Networking də yenədir, yəni bu bilinən şeylərdir. Daha çox adamla danışmaq, konferanslara, görüşlərə qatılmaq, daha çox tanımaq. Bu faydalıdır sizin üçün. Həm müştəri yığa bilirsiniz, həm potensial partnerlar tapa bilirsiniz, strateji əməkdaşlıqlar qura bilirsiniz və s. Right. Hard skill-lər haqqında çox danışmayacağım, çünki onlar haqqında önce danışdıq. Bunları dedikdən sonra belə bir quote tapdım. Çünki ideal bir şeylər oxuyanda, məsəl üçün product-la bağlı blog falan oxuyanda hamı datadan danışır. Çox ideal bir dünyadan danışırlar da bir sözlə. Və necəsə olur, yəni biz gedib o yerlərə heç vaxt çıxa bilmirik. Yəni hardadır o şirkətlər, hardadır o müştərilər, bir türlü sözə bilmirsən. Yəni daha çox şeydir. Məncə daha çox nəzəri şeylərdən danışırlar. Elə bir müştəri, elə bir dünya yoxdur onsuzda. Bu quote da onu çox yaxşı izah edir. Bu daha çox funksionallıqla bağlıdır. Data doesn't drive our decisions. It's whoever yells loudest. So, ən çox qışqıran müştəri, ən çox pul ödəyən müştərinin tələbi həmişə icra olunur. Data desə belə ki, bu funksiya lazım deyil, o lazımdır sənə, bunu saxla, gələn rüb eləyərsən, onu saxla, o birisi ilə eləyərsən. Bəzən işləmir, yəni bu indiyə qədər danışdıqlarımız bəzən işləmir dostu. Və bunu qəbul eləmək lazımdır ki, bəzən doğrudan da işləmir. Bəzən o parayı verən düdüyü çalır məsələsi. Və bu şeydən küsmək, bu şeydən sınmaq lazım deyil əsas. Sadəcə reallığı bilmək lazımdır ki, necə idarə edəcəm. Həmin blokda maraqlı statistikalar da var. Məsələn, bu daha çox prioritization ilə bağlıdır. Adamlar, məsələn, bloqlarda zaten oxusaz, kitablarda oxusaz, hamı prioritization-ı çox önəmli deyil. Da, produkta prioritization önəmlidir. Belə metodlar var, bunlar var, onlar var. Bu adam götürüb 50 dənə PM rolunda olan adamı intervyu eləyib. Birinci data çox önəmlidir, gut feel. Yəni adam deyir, yəni mən prioritization eləyəndə 20% adam deyir ki, atırıq deyir yəni özümüzdən. Çox da bir şeylər prioritization metodları istifadə eləmirik. Bu maraqlı şeydir bu statistikadır. Görürsünüz burada 20%-dən azca çox CEO-nun preferensləridir. Birinci ilə üçüncünü üst üstə götürsək, təxminən 40%-dən çox, o deməkdir ki, CEO ilə PM-in fikirləridir nə olacağı produkta. Ki, reallıq budur. Yəni, adam 50 nəfəri intervyu edib, düzdə 50 nəfər çox böyük pul deyil, amma bayağı böyük puldur əslində. Yəni, 50 nəfər deyilədirsə, 100 nəfərdə də belə olar böyük ehtimal. İkinci faraqlı fakt, who decides what will be built next? Funksionallıq məsələsi. Yəni biz düşünürük ki, okay, müştəri deməlidir. Müştərinin dediyini də product manager bir türlü roadmap-nə salmalıdır. Yəni çox maraqlı statistika çıxır təbii ki, yenə də head of product 11%, leadership team 35% hətta. Cəmi 13% adam deyir ki, mən qərar verirəm. Which is interesting. Reallıq budur. Yani, bu data Amerika datası da bir de. Yani Azerbaycan PM'leri değil. Yani Amerika'da da durumlar belədir onsuz da. Bu fakt mənim çok hoşuma geldi. Mesela prioritization'a ne kadar vaxt ayırmaq meselesi. 64% respondent deyir ki bir neçə saat ayırırıq. Halbuki mən PM olsam prioritization hansı ki mənim roadmap'ımı təyin edir. Mən ora bir neçə gün sərf eləyərəm. Hətta çox maraqlısı no time deyənlər də var. 7% adam vaxt ayırmır ümumiyyətlə. Yəni prioritization aparmır.
Yani bu şeyler reallıqlar bunlardı. Ama bəzən də notal deyənlər bəlkə notal deyənlər ola bilərmi? Waterfall-la işləyir. Kimlə gəldi? Deyirəm. Ya ola bilər. Yəni PM-dirsə Waterfall-la çətin işləyir, amma yəni notam deməyi ucu biraz şey yaradardı adamda ki, necə yəni bunu bir sıralamaq lazımdır da ən azından hərfə görə heç olmasa baş hərflərinə görə. Yani ongoing belki eləyirlər, o da ola bilər. Ha? Ongoing belki eləyirlər, ona görə no time kimi sayırlar. Deyirəm, yani oradakı o qırmızı a few hours-dan da aşağıları no time qeyd eləyirlər ola bilsin. Yani. Elədik ki. Kamal Əhmədzadə. Yani əsas demək istədiyim, məsələn, normal, ideal bir vəziyyətdə ən azı 2 gün, nə bilim 3 gün, böyük produktlarda deyək ki 4 gün, 5 gün də vaxt ayırmaq olur bu şeyə. Amma məlum olur ki, əslində cəmaat heç çox da vecinə almırmış. Right? Do you think your product gives the best? Bu da prequel-dur, bu da o maraqlı şeylərdən biridir. Ümumiyyətlə, prioritizasiya metodların, prosesin səncə bir faydası varmış müştərilər arasında? Normaldır əslində bu, çünki 3-4 qiymətləndirən böyükdür. Bir ilə 2 isə balaca deyil nəticədə. Yəni, respons 10, təxminən 10 nəfər deyib ki, mənə heç bir faydası olmur. O 10 nəfər yəqin o 7%-dəkilərdir. Anyways, yəni demək istədiyim oldu ki, çox da, məsələn, kitablar falan oxuyuruq, bunlar qəşəngdir, oxuyuruq təbii ki. Amma bəzən reallıqla üst-üstə gəlmir orada yazılanlar. Hətta orada yazılanları reallığa tətbiq eləmək asan da olmur və çox vaxt alır. Bunu bilmək yaxşıdır. Evet, bu sonlara yaxınlaşıram hocam. Səidənin dediyinə burada gəlirəm biraz. Generic product life cycle, research planning, design, implementation, testing, release. Biraz o haqda danışım əslində. Nəticədə bizdə də eyni durumdur əslində. Bizim şirkət də yəni bu formatda çalışır. Ortada çıxan sənədlər dəyişə bilir. Təbii ki, şirkətdən şirkətə dəyişir. Bizim şirkət, dediyim kimi, böyük şirkət olduğuna görə çox sərbəstlik verməkdən qorxur yerli komandalara. Çünki hərə bir cür eləyir. Amma nəticədə bir dənə brendin təmsilçisi olduğumuza görə quality measure, control measure-lar çox yerli yerindədir. Məsələn, development üçün deyək ki, bir proqram yazırsan, o proqramın bizdə go live deyə bir phase var da sistemlər hazırlananda. Yəni, go live artıq sən produktivi verirsən, ayrıca security komandası var. Onlar sənin produktivi belə aşağı yuxarı hacker kimi test edirlər. Penetration testing falan filan. Bütün sorunları tapırlar, səndən onları düzəltməyini istəyirlər. Eyni zamanda go live eləyə bilməyin üçün təxminən 5-7 dənə də ayrı-ayrı sənədlər hazırlanır. Solution design document deyə bir sənəd hazırlanır. Haradakı software-nin detallarını yazırsan, modullar və s. Infrastructure architecture diagramı bu mövcud server infrastrukturunun proqramı işlədən server infrastrukturunun diagramı olur. Ondan başqa, məsəl üçün, open source ilə bağlı bir sənəd hazırlayırıq ki, hansı open source şeylər var. Başqa nəyimiz var? Privacy Impact Assessment deyə bir sənəd olur. Hansı tip datalar orada proses olunacaq və biz onu necə qoruyuruq? Bir sözlə, bizdə fərqli ola bilər və bizdə yaxşıdır da demək deyil. Yəni, bizim öz şirkətin şeyindən asılı olaraq bu alınıb, belə alınıb, ona görə də belə gedirik. Yaxşıdır demək deyil, yəni çətindir. Məsələn, bizim sevmədiyimiz tərəfi var o sistemin, o proseslərin. Sevmədiyimiz tərəfi də çox vaxt almasıdır. Yəni düşün, InfoSec üçün, o penetration testing, security testing üçün biz 6 həftə əvvəldən müraciət eləməliyik ki, bizə resurs ayrılsın. Resurs ayrılandan sonra da 2 həftə gözləməliyik ki, onlar testlərini edib qutarsınlar. Bu zaman alır.
Belli senetler var. Mesela o Go Live senetleri dediğim senetler. Bir development komandası Agile setup'da xüsusilə Agile işləyirsənsə Agile dokumentləşdirməni sonradan eləməyin tərəfdarıdır da. Yəni yazaq, işləsin, müştəri məmnun qalsın, sonra sənədləşdirərik prinsipidir Agile'da. Bizdə isə deyirlər yox, yəni produktunu publica çıxarda bilmək üçün bu sənədləri bizə verməlisən. Yəni bu da independent komandalarda, yəni şey o gözünün yaşına baxmırlar adamın ki, mənim müştəri gözləyir, məni bu gözləyir. Onlar çıxma desələr, çıxmırsan baya. Bizim məsələn o proseslər çox sürətimizi aşağı salır. Biz çünki dediyim kimi servis komandası olmuşuq, servis şirkətidir bizim şirkət hələ də. Yəni təzə-təzə produkta keçməyə çalışır və o servisdən qalma, o ayağa dolaşan şeylər hələ də sürəti azaldır. Başqa şirkətlərdə gördüyüm, məsəl üçün product yönümlü şirkətlərdə dokumentasiya çox az olur. Məsələn, dokumentləşdirirlər deyək ki, requirementlər dokumentləşdirilir Jira'da və yaxud hansısa bir project management toolunda. Kodu saxlayırlar repository-də, Git-də, nə bilim hardasa bir yerlərdə. On top of that software dokumentasiyası da kodun içərisində komentlərdə olur və GitHub'da falan Wikipedia'da wiki yazırlar. Wikipedia yox, wiki'de wiki yazırlar, elə wiki hazırlayırlar. Ondan başqa yəni bir şey olmur yəni açığı. Lab başlarda məsələn burada bir sənəd açmışam. Yəni product management-də istifadə olunan bu dokumenti hazırlayırsınız məsələn. Bu köhnə bizim SRS yazırdıq da. SRS indi waterfall-dan qalma şey olduğuna görə product komandaları daha çox product requirement dokument yazırlar. İlk sənədlərdən biri budur. Bunun əsasında bundan qabaq məsələn bu çıxır marketing requirement dokument. Bu daha çox bazar araşdırması və məhsul haqqında olur. Bu ikisidir. Sonra requirementlər dediyim kimi agile setup'da user story'lər və epic'lər falan hazırlanır. İnterfeys sənədi, interface şeyləri, dokumentləri yəni çox adam online saxlayır o şeyləri. Hətta məsələn platformadan asılı olaraq da deyək ki Adobe XD'nin öz cloud'u var. Bütün prototipi orada saxlayırlar. Bu iki sənəd product management'dən çıxan sənədlərdir. Eyni zamanda backlog da product manager'dan çıxır. Bundan başqa yolun ortasında user test testingi siz edirsinizsə test sənədləri hazırlanır. Test sənədlərini biz necə edirik? Test script deyə bir şey yazırıq. Əslində script dediyim texniki bir script deyil. Yəni sadəcə Excel-də bir dənə formamız var. Orada yazırıq ki, test nə bilim 001. Title veririk ki, testing login function. Stepləri yazırıq ki, filan knopkaya bastım, filan şeyi daxil edim, sonra filan knopkaya bastım və filan mesajı verdi. O eyni zamanda bir roda da şey yazırıq ki, realda bu necə olmalıydı. Ən sonda da yazırıq ki, pass oldu, yoxsa fail oldu. Bu bizim test skriplərimizdir. Ondan başqa software departmentinin sənədləri var. Yəni onlar daha çox onların öhdəliyinə buraxın deyərdim. O dediyim məsəl üçün solution design dokumenti, sonra backend artifact dokument deyə bir şeyimiz var. I don't know, o IAD dediyim dokumentdir. Bu şeylərdə product manager'ın rolu nədən ibarətdir? O dokumentlərin olduğunu, olması gərəkdiyini bilməyiniz lazımdır. Və o komandalara o işləri ötürməyiniz lazımdır ki, tamam da yazdın, amma bunları da elə. Agile setup'da işlədiyinizə görə o işləri
anında elətdirməməlisiniz. Məsələn, dizayn elə sonra işlər kimi o köhnə sistemdir. Daha çox çalışın produktu daha tez çıxartmağa, sonradan dokumentasiyasından uğraşmağa. On top of that, bir də bayaqları dediyimiz o user manualdır və s. Və yaxud pitch eləmək üçün, produkt haqqında danışmaq üçün PowerPoint-lərin və s. hazırlanmasıdır. Balaca komandalarda dediyimiz kimi onları da product manager hazırlayır. Amma bunlar yəni o paralel gedən şeylərdir. Yəni əsas məsələ product requirements dokumentdir. Bu 2-3 səhifə, maksimum 4 səhifə olur. Ondan başqa da marketing requirement dokumentdir. Bu ikisi hazır olandan sonra aşağı yuxarı siz bu ikisinin əsasında sign off-ları alıb işə başlaya bilirsiniz. Digərlərini iş çərçivəsində. Burada biraz flexible olmağınız önəmlidir. Çünki çalışmayan bəlli struktur push eləməyə. O böyük şirkətlərdə işləyir məsələn. Böyük şirkətlərdə bürokratiya var da, bizim şirkətdə yaxşı bürokratiya var məsələn. Olmaması halında çox pis ola bilər. Əslində bizim şirkətə lazımdır. Amma kiçik şirkət olsaydı, startaplar olsaydı məsələn, ATL kimi yerlərdə mən daha çox şey tutaram işlərimi. Daha horizontal tutaram ki, iş daha sürətli gedə bilsin. Nəticədə komandalar 5-10 nəfərlik komandalardır. Və iş çərçivəsində də hansı sənədlərin hazırlana biləcəyini, hansıların lazım olduğunu özünüz komanda ilə bir yerdə define eləməyə çalışın. Amma dediyim kimi də o bayaqları, o dediyimiz o leading without authority məsələsi önəmlidir. Yəni gedib illa da deyə bilməzsiniz ki, bunu hazırla. Niyə klas diaqramı qurmamısınız? Niyə qurmursan? Nə vaxt quracaqsan? Bunları eləsəz biraz komanda şeyi dəyişir. Onlar da sizə geri dönürlər. Siz bunu eləməlisiniz. Mən bunu eləmirəm. Buna vaxtım yoxdur, ona vaxtım yoxdur. Ona görə yəni fokus olmalıdır ki, işi tez bir zamanda bitirib sonradan dokumentləşdirmək olar. Ətraflı istəsəz bir dənə e-mail də mən sizə göndərərəm. Ümumiyyətlə, proses çərçivəsində hansı sənədlər hazırlayırıq biz. Amma dediyim kimi, o sənədləri ilada ehtiyara tətbiq eləmək lazım deyil. Bəzən işləməyə bilir. Yəni, sizdə bu dəqiqə bir avtonomiya da var. Bilirsiniz, şirkət məsələn bir sərbəstlik verir də sizə, düzdür. Yəni, çalışın, müəyyən şeyləri, prosedurları şirkətə uyğunlaşdırın. Şirkətə uyğunlaşdırmağa çalışın ki, daha düzgün əks olunsun reallıq. Yəni, özünüz düşünün bəzi şeyləri ki, hansı sənədləri işləmək olar, hansı sənədləri əlavə eləmək olar. Okey, sahib yazdı. Tamam, mən sənədlərin siyasını və nə iş gördüyünü də sizə bir dənə göndərərəm ayrıca. Bizim 2 saatımız dolub. Və mənim də əslində slaydım bitib. Burada referans da var. Mən suallara keçmək istəyərdim. Amma burada mənim sualım var, Bəhruz. Yes. İlk öncə təşəkkürlər prezentasiya üçün. Çox faydalı oldu. Öz adıma subyektiv fikrim olaraq təşəkkür edirəm. Okay. Həqiqə hamı üçün də belədir. Mən düşündürən və mənim bu prosesdən gözləntim var. Hansı ki, bilmək istəyirəm action plan və yaxud da transition plan şirkət olaraq biz hal-hazırda PO adlanırıq. PO-lardan PM-ə keçid necə olacaq və hansı mərhələdə şəkildə? Mən bu görüşlərin sonunda bir transition plan mı, action plan mı görmək istəyərdim. Çünki hər şeyi nəzərə alırıq. Deyəlim, məsələn, EIT olaraq bütün PO-ları keçirik, PM oluruq, məsəl üçün deyirəm. Tamam, bizim şirkətin resursları yetmir, timin product owner-ları yoxdur. Bəs bu, o digər işlər necə həndil olunacaq? Əgər yox, indiki sastavını keçiriksə, elə bilin ki,
workload üstünə əlavə bir iş yükü də gəlir və bundan ziyadə də gözlənti gəlir. Bu sonunda istəmirəm ki, nəticələnsin ki, PM-lərdən istədiyimiz nəticəni ala bilmədik. Bu, yəni bunu bilmək istəyirdim ki, transition action planımız necə olacaq? Yəni bu görüşlərin sonunda onu görmək istəyirdim. Açıqcası gözləntim budur. Okay. Yaxşı dediniz onu. Bir plan əslində var, sadəcə olaraq biraz xaotik plandır, beyindədir. Mən çalışaram o planı bir PowerPoint'a töküm, onu Vurğun müəllimlə, Anar müəllimlə razılaşdırıb sizlə bir dənə də gələn görüşdə onu da paylaşım. Yəni, zaten demək istədiyim də buydu ki, görüşlərin sonunda bu dəqiqə gözləmirəm onu mən. Bir də mən istərdim ki, yəni belə bir şans olsa, yəni bu transition plan bir konsensusa əsaslansa da yaxşı olardı. Yəni tim olaraq ümumi biznes analisti timi bizim komanda müzakirə olsaydı ki, necə transition edirik, niyə səni burada görmək istəyirik, niyə və yaxud da səni niyə burada saxlamaq istəyirik? Bu tip yəni Nurlan dedi. Okay, Nurlan qəşən şeyləri vurğuladın əslində. Mən çalışacağam onları əldə edeyim. Və o konsensusun sizlə olması çox önəmlidir əslində. Yəni dediyin kimi ola bilər ki, elə öhdəliklərdən söhbət gedə bilər ki, ümumiyyətlə sən deyə bilərsən və yaxud başqası deyə bilər ki, this is too much və yaxud maraqlı deyil ümumiyyətlə ki, bunun özdə. Mən əslində yəni düşünürdüm ki, bu şeylər müzakirə eləmişsiniz daha əvvəldə. Amma daha görüntülü formada mən bunu təqdim edirəm sizə. Yəni, mən necə görürəm belə deyək transition-ı, mən onu çəkərəm. Daha sonra istəsəz mənim də iştirakımla, bu komanda plus Vurğun müəllim də iştirakımla bir də müzakirə edərsiniz onu. Çünki mən nəticədə yəni mən dəyişmirəm bu şeyi belə deyim də. Yəni şirkətin dəyişim bir fikirləri var. Mən ən yaxşı halda o dəyişimə kömək eləmək üçün buradayam. Amma dediyiniz şeyi eləyəcəm, yaxşı qeyd elədiniz onu. Daha visible olsun, daha transparent olsun ki, ümumiyyətlə şirkət nə eləmək istəyir. Okay, aydındır, təşəkkürlər. Başqa suallar? Yoxdur. Bəhruz, mənim sualıma bir demişdin ki, yəni şirkətdə ümumiyyətlə sizin iş prosesiniz nədir? Və yaxud da ki, sən ümumiyyətlə orada hansı roldasan və hansı məsuliyyətlər var hal-hazırda üzərində? Ondan bir dənə qısaca izah edə bilərsən. Okay. Bizim mənim title-ımın adı Senior Advisor, yəni Senior Consultant. Senior consultant bizim şirkətdə, ümumiyyətlə consulting şirkətlərində consultant-a şey deyilir, wearing many hats, çoxlu papaq qoyur da başına, fərqli papaqlar olur. Bu bizim rolumuzun diversity-sini göstərir həm də. Biraz da product manager-ə daha yaxındır. Çünki bir gün məsələn bəzən kod yaza bilirik, bəzən layihə idarə edə bilirik, bəzən nə bilim Azure-da oturub infrastruktura baxa bilirik. Bəzən hansısa bir şirkətə strategiya ilə bağlı, məsələn cloud strategiyasından bağlı məsləhət verə bilirik, araşdırma edirik, o araşdırmanı sənədləşdiririk və s. Bəzən də məsələn yəni çox fərqli-fərqli işlər görə bilirik. Yəni nəticədə bizim şirkət biraz servis şirkəti olduğuna görə nə servis sata bilirsə və o servisə uyğun nə resursu varsa onu satır. Mənim illa məsələn bu bir illik fəaliyyətimlə bağlı desəm, mən bizdə iyulda başlayır da maliyyə ili. Yayda onsuz da çox işimiz olmur. Yayda development ilə uğraşdım deyəsən. Nəsə sentyabrdan deyək ki, noyabra qədər bizdə bir cloud strategiyası proyekti var idi.
Mən orada çalışırdım. Daha çox texniki məsləhət bölümündəki bir böyük şirkət idi, payment şirkətidir. Bunlar bütün infrastrukturunu Azure-a keçirmək istəyir, Microsoft'un cloud infrastrukturuna. Və bizim işimiz onlara mövcud nələri varsa onu araşdırıb, eyni zamanda onu necə keçirəcəklərini, keçirən zaman ümumiyyətlə şirkətdə nə dəyişəcəyini və s. Yəni, dörd tərəfdən də bir sözlə texniki, insan resursları, proseslər və o birisi yadımdan çıxdı. Yəni, dörd tərəfli şirkətə necə təsir edəcəyi barədə strateji məsləhət vermək idi. O bitəndən sonra yanvar ayından mən software proyektindəyəm. Bu sırf software yazılır hazırda. Bir modelləmə proyektidir. Model risk management ilə bağlı ümumi platforma yazılır və global platformadır. Bizim bütün ofislərimiz onu işlədəcək. Hazır olandan sonra eyni zamanda da müştərilərə də ancaq onun üzərindən servis veriləcək modelləmə ilə bağlı. Burada mənim rolum hazırda mən development komandasını lead edirəm. Yəni mən software developer falan deyiləm. Sadəcə olaraq, yəni daha çox PM rolu oynayıram. Sadəcə birbaşa developerlərlə işləyirəm. Bir dənə də ümumi başqa bir PM var. O ümumi layihəyə baxır. Mənim işim daha çox texniki komanda ilə işləməkdir, yəni. Onların backloglarını hazırlamaq, onlarla bir yerdə sprint planlamalar və s. Eyni zamanda əslində işləri çox olanda oturub onlarla bir yerdə kod da yazıram və yaxud infrastruktur işi də görürəm. Yəni belə bir mix bir işdir, ideal bir durum deyil. Amma bizim şirkətin belə təbiəti belədir, belə deyim. O yüzdən yəni hər dəfə fərqli-fərqli işlər görə bilirik. Amma mən özümü belə bir xeyli yaxın hiss elədim. Yəni o product rolu da aşağı yuxarı product roludur. Proses texniki product roludur biraz. Bayağı texniki product roludur. Başqa bir şey yoxdur. Başqa sualın bir hissəsi deyəsən dediniz, işlərimizi necə görürük? Aha, həm proses necə gedir? Yəni ümumiyyətlə sizin istifadə elədiyiniz əcaldır, yoxsa metodologiyalardan hansıdır, necə gedirsiniz, xəritəniz necədir? Ümumiyyətlə, yəni mənim üçün maraqlıdır ki, Azərbaycandan kənarda şirkətlər prosesi necə aparırlar, iş proseslərini? İş şeyimiz, metodologiyamız əcaldır, sözsüz. Proyekt menecmenti üçün Scrum istifadə edirik. Scrum bütün backlogumuzu ora qoymuşuq, belə deyə, bütün demeyim də, yəni backlog yanaşması ümumiyyətlə belə olmalıdır da, yəni oturub bütün user story-ləri bir dəfəyə yazmağa məcbur deyilsiniz. Bayaq dediyim bu product requirement document əldə olanda ümumi bir high level vizyon olur ki, bu produkt nə iş görəcək. Və mən işə başlamağım üçün burada təyin elədiyim hər şeyin user story-sini hazırlamağa məcbur deyiləm. Mənə lazım olan basic model deyək ki, nə bilim, login modulunu yazmaq mənə lazımdır hazırda. Gedib ancaq sistemə loginlə bağlı şeylərimi girirəm, user story-lərimi və onun əsasında sprintimi başlaya bilirəm. Bütün işlərimizi Azure DevOps deyə bir produkt var Microsoft'un. Azure, bilmirəm, baxmışsınız ona yoxsa bildiyiniz produktu mu yoxsa... Bəli, bəli. Azure DevOps, yəni Jira'nın, Jira orada Azure Boards deyə bir şey var. Bu sırf Jira'nın verdiyi şeyləri verir, layihə idarə etmək üçün. On top of that, CI/CD DevOps üçün Azure Pipelines var, sonra kod saxlamaq üçün Azure Repos var, avtomatlaşdırılmış testlər üçün bir şey var. Yəni daha çox şeydir və belə deyək, hər şeyi içində tutan vahid platformadır. Burada gördüyünüz bu interfeysidir. Bütün işimizi bunun üzərindən görürük. Yazışmalarımızı, danışmaqlarımızı, iclaslarımızı Microsoft Teams üzərindən görürük. Burada yəni bildiyimiz ki, standart şeydir. Gedib backlogumuzu hazırlayırıq. Sonra Scrum Master var, Product Owner var. Onlar da backlogu refine edirlər daima.
backlog grooming diye bir o şey vardı Agile'da. Seremoni var. Onların işi sırf user story'leri refine eləmək, daha düzgün eləmək, update eləmək vs. Ondan sonra yenə də 2 haftada bir sprint planningimiz olur. Sprint planningdə hədəf müəyyənləşdirir ki, biz bu sprintdə nəyə nail olmaq istəyirik. Məsələn, hədəf qoyuruq ki, deyək ki, login and sign up modulunu işləmək. Right? Və o hədəfin içərisinə artıq itemlarımızı atırıq ki, falan filan user story bir hədəfimizə çatırıq. Okay? Və bütün o kommunikasiyalar və s. hamısı Teams üzərindən gedir. Bu hal olandan sonra sprintimizi start edirik. Sprint içərisində adamların nə sualı olarsa developer hamısı onların mənə gəlirlər, mən öz rolumu desəm. Çünki ortada bəlli kod da var, ya, o kodu daha çox biz yaxşı bilirik. Hamısı gəlirlər, məsəl üçün, sual olanda əlavə bir yarım saatlıq, bir saatlıq zənglər salırıq, müzakirələr edirik, bütün suallarını cavablandırırıq bir sözlə. Bundan başqa, 2 həftənin sonunda sprint review-muz olur. Hədəf qoyduğumuz hədəfi göstərməyə çalışırıq. Belə tangible da fiziki olaraq ki, bu knopkanı işləmişik, bura vurursan, bu gedir bunu açır, orada ad familiyanı yazırsan, səni login edir. Bu bitəndən sonra da bir dənə də retrospektivimiz olur. Yəni, bunlar hamısı zaten bilinən şeylərdir, Scrum'ın seremoniləridir bunlar. Retrospektivdə də prosto ümumi danışırıq ki, nə yaxşı oldu, nə pis oldu, ümumiyyətlə işimiz barədə nəyi dəyişə bilərik, nəyi düzəldə bilərik. Bu 4 dənə ilə bağlı iş görürük. Sonra bir çox yazışmalarımızı, məsəl üçün, board-su çox işlədirik. Orada komentin olanda koment bölməsində bütün fikirlərini user story ilə bağlı yaza bilirsən. Başqa... Başqa hələ ki... Bir şey bildirim burada. Misal üçün, Scrum'ın bu bəzi iclasları var da əlavə olunan. Bu retrospektivlər, reviewlar, planninglər, daily, nə bilə, meetinglər, onların hamısı. Bəs bu, məncə, developerların da kifayət qədər və yaxud da ki, arxada işləyən insanların da kifayət qədər vaxtını alır da review olsun, sprint planning olsun. Hərəsi üçün, yəni, bir həftə ərzində 1-2 saat ayırmaqla kifayət qədər vaxt getmirsiniz də. Bunu necə handle edirsiniz vaxt söhbətini? Yo, o önəmli şeydir. Yəni, developer bu şeylərlə uğraşdırmırsan. Yəni, sprint planning 2 həftəlik planlamadır. Və biz o şeyə normalda 2 saatdan 4 saata qədər iclas salırıq. Sprint planningdə məqsəd nədir? Məsələn, sprint hədəfi qoymuşuq ki, login istifadəsi, login və authorization işləyəcəyik bu həftə. Və onun içərisində 5 dənə story seçirik. Və o sprint planningdə məqsəd odur ki, developerlər o 5 story-ni tam anlayırlar. Onunla bağlı nə sualları var, sizə verirlər. Və aşağı yuxarı sualı qalmır. Yəni, gedib rahat işləyə bilər, sərbəst işini görə bilər. Right? Bu həmişə təbii ki, belə olmur. Çünki login dediyim şey asan funksionallıqdır. Yəni, bir çox funksionallıqlar biznes məntiqi, yəni biznes logic işləyirsən və adam domeyni bilməyə bilir də. Və işini gördüyü müddətdə sualları çıxa bilir. Sualları çıxdıqca yarım saatlik, bir saatlik görüşlər olur və onda danışırıq. Və sprint bitənə qədər belə görüşlər maksimum 1-2 dəfə olur deyər ki. Və ümumilikdə sprint bitənə qədər Scrum'ın başqa bir şeyi olmur zaten. Sprint tam bitəndən sonra sprint review olur. Sprint review da maksimum 1 saatlik iclasdır. Amma artıq sprint bitib, ona mani ola bilmir, onsuz da istəsə də. Retrospektiv də sprint bitəndən sonra olduğuna görə mani olmuş olmur. Nəticədə mani olmuşsuz bir sözlə. Elədiyimiz şey sprintin başında sprint planningdir ki, sprint başlamayıb.
onsuz da ekstra 2 saat, 4 saat ona vaxt ayırırıq. Onun sonunda başladı deyirik və ən sona qədər Zümrüdün çatda dediyi sprint deyil, skramdan başqa bir şey olmur. Ən sona qədər hələ işlərini görürlər. Deyil, skram olur təbii ki. Hər gün təxminən 15 dəqiqə tutmağa çalışırıq onu. Hədəf qoymuşuq ki, 15 dəqiqədən çox heç nə danışılmasın. Daily sprint bəzən o daily sprintdən qorxur proqramçılar ki, bu mikromanagementdir, sən mənə hər işimi soruşursan. Ki, hədəfi 15 dəqiqə qoysaz, belə olmur. Prosto soruşursan ki, dün nə eləmişsən, bu gün nə eləyəcəksən və problemin var mı, hansı ki, mən sənə kömək edə bilərəm həll eləməkdə. Yəni, dediyin şeyə qayıtsaq, səyidə ümumilikdə, vaxtı o qədər getmir. Yəni, gedirsə zaten sorun PPM-dədir, getməməlidir. Sprint planning-ə 2 saat, 4 saat vaxt ayırdıq, hər sorumuzu verdik, cavablandırdıq. İşin ortasında da maksimum bir dəfə, iki dəfə, lap çox olsa üç dəfə əlavə iclas salırıq. Bəs belə bir şey soruşsam, misal üçün, iki həftəlik nəzərdə tutduq, növbəti həftənin birinci günü sprint bitəcək və siz növbəti sprint review-nu həmin o birinci gün edirsiniz, yoxsa ikinci gün edirsiniz? Və yaxud da ki, sprint review oldu, bitdi, retrospektivləri də elədiniz, sprint planning, sprint review-dan nə qədər müddət sonra olur? Bir gün sonra mı, yoxsa elə review bitdi, bitən kimi də başlayırıq sprint planning-ə? Yəni, biz elədiyimiz şey, yəni orada bir rule yoxdur da, tamam, yəni strict bir qayda yoxdur. Yəni necə işləyirsə, elə edirsə. Məsələn, o retrospektivin məqsədi odur. Məsələn, siz dalbadal eləyə bilərsiniz. Review qutaran kimi bir dənə də iclas salırsınız ki, gələn sprinti planlayırıq. Retrospektivdə, məsəl üçün, developerlər deyə bilər ki, bu yaxşı deyil də, gəl bunu dəyişək, bir gün sonra eləyək. Yəni, o şeyi, o self-learning prinsipini saxlayın həmşə. Yəni, bizim necə elədiyimizi soruşsaz, biz sprint review-nu daha çox belə celebration kimi tutmağa çalışırıq. Məsələn, 5-ci günə salırıq, deyək ki, ondan başqa iclas salmırıq ki, adam göstərsin, hər şey superdir, hər şey yaxşıdır və s. və çıxıb gedib istirahatını eləyə bilsin. Yəni, biz elə yanaşırıq və birinci gündə eləyəndə birinci gündə şeyimizi edirik, reviyumuzu edirik, sprint planlamamızı edirik və yarım gün maksimum onu ayırırıq. Yəni, dəhşət çox şey dəyişmir, belə desəm, yəni, çox bir şey dəyişmir. Orada nəzərdə tutmalı olduğunuz şey daha önəmli olan hansı günə salmaqdır. Məsələn, 5-ci günə salmağın tərəfdarı olmayan adamlar var. Çünki deyirlər ki, 5-ci günə tərəfdarı olanlar çoxdur. 1-ci günə salanlar olur. Məsələn, 1-ci günü developerlər sevmir. Çünki 5-ci gün düşün, axırıncı günüdür bunun. Əgər ekstra işi qalıbsa və 1-ci gün review günüdürsə, bu məcburdur həftə sonu işləməyə. Məcburdur dediyim də belə, yəni psixoloji məcburdur da. Çoxsu gedir, iş görür ki, 1-ci günə hər şey bitsin. O belə əlavədən aşırı iş qoymuş olursan, öhdəlik qoymuş olursan üzərinə developerin. O yüzden məsələn biz 5-ci gün həll eləməyə çalışırıq ki, 5-ci gün hər şey bitdi, pis və ya yaxşı fərq eləmir. Əsas odur ki, bazar günü sənin beynin tam rahat olacaq ki, mənim heç bir işim yoxdur. Yəni, bu şeyə, məsələn, diqqət edə bilərsiniz. Celebration modunu eləmək önəmlidir, məsələn. Biz review eləyəndə çalışırıq biraz senior managementdən adamlar dəvət eləməyə ki, ən azından developerləri birisi tərifləsin, nə bilən, bir xoş söz desin də bir sözlə. Sonra, indi bizdə komanda remote komandadır, yəni hərə bir yerdədir. O yüzden o şeyi eləyə bilmirik çox. Ama lokal yerində oturanda hamı, məsələn bir ofisdə olanda review-ları məsələn sonra çalışırıq biraz daha flex modda olsun deyək ki, nə bilim. Yəni,
celebrate eləmək də bir sözlə. Həm tort alırsınız, deyək ki, çay-çay-çə söhbət edib demo edirsiniz. Bu şeylər də daha önəmli olan nəinki hansının nə vaxt gəlməsi, hansını nə qədər vaxt zərb eləmək və s. Ümrəm, cavablandıra bildim. Əla cavablandırdım. Təşəkkür edirəm, Bəhrəz. Tool set məsələsində də flexible olur. Məsələn, Scrum'da məsələn, Jira falan okeydir. Yəni, Jira bazara, onsuz da nə, Google'a nə yazsaz Scrum'la bağlı Jira çıxır oradan. Amma onu da yəni, retrospektivdə müzakirə edin o şeyləri. Developerlər də sizin stakeholderlərinizdir və onların məmnun qalması önəmlidir. Məsələn, adama bizdə keçən dəfə elə bir müzakirə oldu ki, story'ni yazandan sonra developerlər dedi ki, getsin onun altında görəcəyi taskları özləri yaratsın. Özləri dedilər ki, bu bizim vaxtımızı alır. Story bizə aydındır və biz gedib işimizi görüb nəticədə bu story'ni elədik demək istəyirik. Və biz ona təbii ki, okey dedik. Yəni. Yox, bunu eləyə bilməzsən, bunu elə illa da. Yəni, şey yaratmaq lazımdır, tension yaratmaq, bu tool istifadə edin, bura bunu çəkin, ora onu çəkin. Yəni, developerdən istəyə bilərsiniz ki, məsələn, storyləri hər gün çəkin. Yəni, bu təbii ki, gözəl şeydir da. Yəni, progresi anında görə bilirsiniz. Amma developerlərin hamısı bir sözdən desə ki, bu vaxtımızı alır, biz Lucci hər üçüncü gün çəkəcəyik. Sizə də uyğundursa, təbii ki, bu şeylərlə razılaşın. Yəni, kitabda nə yazılıbsa. Agile'ın dediyimiz şeyin, Agile'la bağlı ayrıca dərsimiz var onsuz da. Agile dediyimiz şey buradan yaranan bir şeydir. Qalan o Scrum'dır, Jira'dır, Microsoft'un DevOps'udur və s. Bunlar hamısı bura referans eləməlidir. Burada gördüyünüz məsəl üçün prinsiplərdən biri individuals and interactions over processes and tools. Yəni, heç bir tool və proses insanlardan, komandadan önəmli olmamalıdır. Okay. Burada görürsünüz məsəl üçün working software over comprehensive documentation. Yəni, adama otuzdurub bir ay design dokumenti hazırla, sonra develop elə deməkdənsə, Lucci deyirsən ki, get me working software, sonra dokumentləşdirərik. Okay. Bu manifesto yaxşı manifestodur. Bu arada buna gələcəkdə də baxacaq, buna ayrıca onsuz da. Amma agile dediyimiz şey budur. Nəinki konkret strict rule-lar ki, falan şeyi necə eləyim. Okay. Başqa nəsə suallar var mı? Yoxdur. Okay. Mən bu da prezentasiyanı sizlə paylaşacağam. Prezentasiyanı sizlə paylaşacağam onsuz da. Gələn görüşümüzdə olan topiki sizlə əvvəlcədən paylaşacağam. Ya böyük ehtimal ya Agile Scrum'la bağlı olacaq, ya da ki MVP eksperimentlərin aparılmasını. Bəhrus, bir şey xarş edə bilərəm. Yes, buyurun, təbii. Bugünkü prezentasiya birinci prezentasiyaydı, mən biləni. Hər şey yaxşı idi, çox sağ ol, yəni baxdıq. Bəzən görmədiyim şeylər də var idi, yəni. Amma daha çox bunun более praktik level'da olmağını, biz de bilirəm, çətindir. Nəyisə, həm izah eləyib, həm də onun no, ən azından bir az daha yaxın çalışaq. O, təcrübəniz bizdən daha çoxdur. Ona görə, məsəl üçün, tutaq ki, bizə nəyisə göstərəndə, tutaq ki, hansısa bir skrində də, skrində yazılıb ki, tutaq ki, üç dənə istiqaməti var. Bəyax dediyimiz sample-dan geçsək, bu biznesdir, technology-dir, UX-dir. Bu üç dənəni siz necə tədbiq eləmişsiniz, siz necə görmüşsünüz? Yəni, belə deyim, hər hansısa bir prezentasiyanı sırf teoretik level'dan yox. Daha ki, məsəl üçün daha maraqlı olar ki, siz deyəsiniz ki, baxın uşaqlar, ipucu budur, bu üçünün birləşməsidir, filan-filan şeyləri istəsiz oxuyun. Yəni, yenə deyirəm, teoretik level'da olan şeyləri,
introductory verib daha çox praktika üzərindən danışsanız daha maraqlı açıqçası olar, belə deyim. Okay, tamam. Yəni bu sadəcə şey idi, təklif idi. Bildim, yo, yaxşı təklifdir. Onun da məqsədi odur əslində praktik tutmaqdır. Bu prosto daha çox PM-ə giriş idi, daha teorik idi. Onu gələn dəfə ona daha diqqət edəcəm, onu da eləyəcəkdim, amma daha da diqqət edərəm o şeyə. Çox sağ olun. Bəti şeylərimiz, görüş topiklərimiz onsuz da şeydir biraz, daha konkret mövzulardır. Yəni da bu geniş mövzuydu, belə ümumi danışdıq. Gələn dəfə daha sample-lar üzərindən getmək, ümumiyyətlə, group work kimi bir şeylər də eləmək nəzərdə tuturam. No, okay. Təşəkkürlər qeyd elədiniz. Daha şey tutuz. Çox sağ olun. Anything else? Əsas məncə thank you very much. Kifayət qədər vaxt ayırdın. Başqa sual yoxdursa, sadəcə planning deyək, növbəti həftə üçün görüşümüz yoxdur. Yəni tam bir həftə dincəlir. Sualar. Dördüncü həftəmiz ayın 30-undan başlayır. Yəni next meeting 31-i P2P-dir. Mən cədvəlin cənə baxdım. İlk, uşaqlar da yenə də baxsınlar. Yəni sadəcə ayın, dediyim kimi, 31-indədir növbəti görüşümüz həftənin ikinci günü olan. Okay. Tamam. Əla. Bir də əla onu yaxşı qeyd elədiniz. Mən bundan sonraki one-to-one-ları şey üzərindən göndərəcəm. Vurğun müəllimin dediyi Zoom üzərindən göndərəcəm. Və daha long term kalendar üçün göndərəcəm. Ondan başqa. Bir də Zümrüdün dediyi şeydə, yəni daha texnik şeylər oxumağı falan, yəni belə məsləhət tipli resursları falan hamısını mən Slack-da paylaşacağam. Yəni Slack-da keçən dəfə kanalları ona görə istədim sizdən. Hər kanalı üzrə maraqlı bir şeylər olduqca paylaşacağım. Okay. Belə, təşəkkür edirəm. Başqa sualınız, qeydiniz yoxdursa, sağollaşaq məncə. Yaxşı bayram. Təşəkkürlər. Okay. Eyvallah. Thank you very much. Çox sağ ol, bəhs. Sağ olun, hər bir təşəkkürlər. Bye-bye. Tchau.